Hər vaxtınız xeyirli olsun dəyərli vətənlər, dəyərli azərbaycanlılar və təbii ki dəyərli PAS TV izləyiciləri. Bugün mən Süleyman Süleymanlı sizlərə bir video təqdim edəcəm. Əslində videonu mən çəkməmişəm, videonu Madeyn Azərbaycan kanalının rəhbəri Məhəmməd Mirzəli çəkibdi. Sadəcə olaraq, belə deyim də, marağımı çəkdi ki bu nədir, necədir, nətərdir. İstədim təkrarən PAS TV-də də bu videonu sizler görəsiniz. Bu arada PAS TV'ye ve Madeyn Azərbaycan kanalına abone olmayı unutmayın. İndi isə videonu koyuram. Herkes videonu izlesin. Ondan sonra tekrar buraya qayıdarıq. Ekrana yakın oturun. Bugün sizə sirr açacağım ki, qulaqlarınızın kar, gözlərinizin isə kör olmasını istəyəcəksiniz. Mehriban Əliyeva yeni repressiya dalgasını start verib. Heç kimə sirr deyil ki, ölkəni Mehriban Əliyeva idarə edir. İlham Əliyevin narkoman həyat tərzi sürdüyünü isə ölkə insanı yaxşı bilir. Azərbaycan mətbuatını qidalandırıb, eləcə də Avropada bəzilərinə tula payı paylayan Mehriban xala özü haqqında bir kəlmə də olsun belə negatif xəbərlərin yayılmasını istəmir. Amma bugün mən sizə Mehriban xalanın və ailə üzvlərinin ən dəhşətli sirlərini açacağam. Qısa olaraq sizlərdən xahişim budur ki, videonu bəyənib paylaşmağı unutmayın. Paylaşın ki, daha çox insanlar bu sirlərdən xəbərdar olsunlar. Mehribanın xalqdan gizli qalan bir ton cinayət tarixçəsi var. Biz onu öyrənmək üçün tarixa qısa ekskursiya etməliyik. Yadınıza gəlirsə, 2005-ci ildə Azərbaycanda səs-küy yaradan bir həbs oldu. Daxili İşlər Nazirinin yüksək vəzifəli zabiti Hacı Məmmədov. Qara kəmər əməliyyat nəticəsində həbs edildi. Onun adı bir çox cinayətdə keçirdi. Şantaj, qadın kişi alveri, yüksək vəzifəli şəxslərin yataq səhnələrinin videoya alınması və s. Sonda adam öldürməkdə günahlandırıb, ömürlük həbsə göndərdilər. Hacı doğrudan da çox adam öldürmüşdü. Bunu heç kim inkar edə bilməz. Amma o, bu cinayətlərin bir çoxunu sırf Mehriban Əliyevanın sifarişli etmişdi. Belə olan halda sual yaranır. O niyə qəzəbə gəldi? Bu sirri ilk dəfə məndən işləyəcəksiniz. Məsələ odur ki, Hacı Mehriban sifarişli yanaşı arada özü də adamları seçib haqqı hesab edirdi. Onlardan pul qazanırdı. Tamah işdə. Yadınıza salın Hacının son əməliyyatını. Milli Bankın keçmiş prezidenti Cahangir Hacıyevin arvadını uğurlamaq idi. Zamira Hacıyeva Mehriban xalanın ən yaxın rəfiqələrindən biri idi. Onların rəfiqəliyinin təməlində əxlaqsızlıq, Yekaterinalıq dayanırdı. Bu iki qadın intim münasibətlərindən doymamaq xəstəliyinə tutulub. Gün ərzində yatağa kilitlənən hər iki qadın fantaziyaların inkişafı üçün yatırımlar edirdi. Hacı Zamiranın bu cəhətini aşkar etmişdi. Belə ki, Zamirə Bakıda tanışlıq büroları ilə əlaqə yaradır və oradakı kataloqlardan oğlanlar seçib, Mehriban Əliyeva ilə bərabər qrup halında onlarla münasibətə girirdi. Əlavə edim ki, münasibət zamanı oğlanların gözləri bağlı olub. Hazırda isə bu münasibətlər iyrənc hal alıb. Belə ki, Leyla və Arzu da bu günləri o kataloqlardan anaları Mehriban kimi oğlanlar seçməklə məşğuldur. Nazir və məmur xanımları da bu gün o kataloqlardan istifadə edir. Münasibət zamanı ciddi travma alan Leylaya bir neçə ildir ki, psixoloji yardım edilir. O travmanın nəticəsidir ki, Leyla özünü dəli kimi aparır, bir sözlə idarə edə bilmir. Nəysə, qaldığımız yerdən davam edək. Hacı bu məsələdən yaxşı pul qazanmaq üçün bəzi video və şəkillər çəkir. Daha sonra isə Zamirə uğurlanır. Hacı arxanədir ki, bu cür çəkilişləri olan Zamirə susacaq. Hər necə olsa, ərini razı salıb əvvəlcədən müəyyən edilmiş milyonları Hacıya çatdıracaq. Amma sən saydığın say, gör fələh nə sayır. Məsələdən xəbər tutan Mehriban xala dəli olur. Niyə? Çünki Zamirə Mehriban ən yaxşı partnyorlarından biri idi. O zamanda elə rəfiqəni tapmaq isə asan deyildi. Hər kisi etirazlı və bu yola meyilli idilər. Oğlanları Mehriban üçün o gətirir, əvvəlcədən hazırlıqlar görürdü. Xarici səfərlərdə olanda belə, hər kisi də bu cür oyunlardan çıxmağa vərdiş etmişdilər. Zamirənin azad olunması Mehriban üçün həyata əhəmiyyət kəsb edirdi. Ona görə də məlum əməliyyat baş verdi. Hacı Məmmədov həbs edildi. Daha sonra isə bu məsələ təhkim olundu Mehribanın ən güvəndiyi adamlardan biri olan Milli Təhlükəsizlik Nazirinin rəhbəri Eldar Mahmudova. Eldar müəllim də sakit durmadı. Öz gələcəyini sığortalamaq üçün işlər gördü. Mehriban Əliyevanın və eləcə də qızlarının həm ölkə daxilində, həm də xaricində intim münasibətdə olduğu səhnələri eynən Hacı kimi lenti aldı və bunun nəticəsidir ki, Azərbaycanda Eldara gözün üstə qaşın var deyə bilən şəxs yoxdur. Beləliklə siz, Azərbaycan xalqının sərvətlərinə hökm edən, Allahsız və qeyrətsiz insanların
uğraşlığına bir daha şahid oldunuz. Katalogdan kişi seçenlerin bizi idare etdiyini bildiniz. O zaman nə dururuq? Bunun üzerinden de mi susup, qeyrətsizlerin bizi idare etməsinə razılıq verəcəyik? Yoxsa dırnaq arasında o kişi Qarabağı aldı, onun arvadına her şey olar, söyləyəcəyik. Məhəmməd Mirzəli, Made in Azərbaycan. Mən video barədə heç nə deməyəcəm. Videoya şərhi şəxsən sizə bıraxıram. Rəy bölməsində necə olur bu proses, bu nə videoydu, nə izlədiniz, nə gördünüz, nə kimi fikirləriniz var şərh bölməsində təbii ki yaza bilərsiniz. Aha, bu arada dəyərlən vətənlər, dəyərli azərbaycanlılar, səhətimdə yaranmış, belə deyim də, xoşa gəlməz hallarla əlaqədar bir neçə gün, yəni canlı yayıma başlayacaqdım əslində birinci gündən, yəni sabahdan, amma bir neçə gün gec başlayacağım və videolarda görürsünüz ki, dostların kanallarından götürürəm, özüm videolar çəkə bilmirəm. Bir balaca özümə gəlim, toparlanım, 1-2-3 gün içində təkrar PAS TV-də vəlvələ, zəlzələ. Amma elə bilməyin ki, xəbərlərdən və yaxud ölkədə baş verən son hadisələrdən xəbərsiz qalacaqsınız. Telegram kanalımız da var, orada bütün şəxsi, privat, nə bilim, liçini videoları görə bilərsiniz. Yola davam, dayandı yoxdur. Sağ olun.